Pasxa quzusu qurban kəsildiyi, mayasız çörək bayramının ilk günü şagirdləri İsa'dan soruşdular. Sənin Pasxa yeməyin üçün hara gedib hazırlıq görməyimizi istəyirsən? İsa da şagirdlərindən ikisini göndərdi və dedi, Şəhərə girin, orada qarşınıza səhənglə su daşıyan bir nəfər çıxacaq. Onun ardınca gedin. O hansı evə girərsə, oranın sahibinə deyin. Müəllim deyir, şagirdlərimlə birgə Pasxa yeməyini yiyəcəyim qonaq otağım haradadır? Ev sahibi sizə yuxarı mərtəbədə döşənib hazırlanmış böyük bir otaq göstərəcək. Orada bizim üçün hazırlıq işləri görün. Şagirdlər yola çıxıb şəhərə getdilər. Hər şeyin onun dediyi kimi olduğunu gördülər və Pasxa yeməyi üçün hazırlıq etdilər. Axşam düşəndə İsa 12 şagirdi ilə birlikdə gəldi. Onlar süfrəyə oturub yemək yiyərkən İsa dedi, Sizə doğrusunu deyirəm. Sizlərdən biri, mənimlə yemək yiyən biri mənə xəyanət edəcək. Onlar kədərlənməyə başladılar və bir-bir ondan soruşdular. Mən deyiləm ki. İsa onlara dedi, Siz 12 nəfərdən biridir. Mənimlə birlikdə çörəyini qaba batıran odur. Bəşər oğlu özü barəsində yazıldığı kimi gedir. Amma vay o adamın halına ki, Bəşər oğluna xəyanət edir. O adam heç doğulmasaydı, onun üçün daha yaxşı olardı. Onlar yeyəndə İsa çörək götürdü. Şükür duası edib onu böldü və şagirdlərə verərək dedi. Alın, bu mənim bədənimdir. Sonra bir kasa götürdü və şükür edib onu da şagirdlərə verdi və hamısı oradan içdi. İsa onlara dedi. Bu, əhdin bağlanması üçün çoxları uğrunda axıdılan mənim qanımdır. Sizə doğrusunu deyirəm. Allahın padişahlığında təzəsini içəcəyim günə qədər üzüm ağacının məhsulundan əsla içməyəcəyəm. Onlar ilahi oxuyandan sonra çıxdılar və Zeytun dağına tərəf getdilər.